Salam əziz izləyicilər, mən Şəbnəm Fərmanlı hər kəsin maraqla gözlədiyi cəbhədə baş verən ən son yenilikləri nəzərinizə çatdıracağım. Ordumuzun uğurlu əməliyyatlarına baxmayaraq düşmən geri çəkilmək niyyətində deyil. Belə ki, noyabrın 2-sinə keçən gecə müxtəlif vaxtlarda Ermənistanın Noyanberyan, Berd və Vardenis rayonlarından Azərbaycanın Qazax, Tovuz və Daşkəsən rayonlarında yerləşən hərbi bölmələrimizin mövqelərini Ağdam və Ağcabədi rayonlarına atəşə tutub. Həmçinin Ağdam rayonunun Qaradağlı, Çəmənli, Əhmədağalı, Zəngişal, Mahrızlı kəndlərinə top mərmiləri atılıb. Nəticədə mülki evlərə ziyan dəyib. Ölən və yaralanan yoxdur. Dünən Ermənistan ordusu cəbhədə yenidən təxribatlar törətməyə səy göstərib. Düşmənin bu səylərinə baxmayaraq, ordumuz düşmənin layiqli cavabını verib. Noyabrın 1-də gün ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri Zəngilan rayonuna hücum etməyə cəhd göstərib. Düşmənin mina atanlardan və müxtəlif iri çaplı silahlardan istifadə etməklə bir silah ərverişli yüksəklikləri ələ keçirməyə cəhd edib. Döyüş nəticəsində 30-ədək canlı itki verən düşmən geri çəkilməyə məcbur edilib. Bölmələrimizin şəxsi heyəti düşmənin havadan hücum edən Su-25 təyyarəsini də məhv edib. Ermənistan tərəf itkilər verməyə davam edir. Dünən gün ərzində cəhbənin müxtəlif istiqamətlərində xeyli sayda canlı qüvvəsi, 4 ədəd BM-21 qrant yaylı atəşli reaktiv sistemi, 10 ədəd müxtəlif tipli topu, 3 ədəd sursatla dolu yük maşını və 5 ədəd digər avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Bu arada Ali Başkomandan Twitter hesabından yeni paylaşım edib. O, işğaldan azad edilmiş yeni ərazilərin adlarını açıqlayıb. Həmin adları sizə təqdim edirik. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Çaprant, Hacı İsağlı, Qoşa Bulaq, Zəngilan rayonunun Dərə Gilataq, Böyük Gilataq, Qubadlı rayonunun İşıqlı, Muradxallı, Milanlı kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna. Bugün cəbhə ilə bağlı sizlərə ən son xəbərləri təqdim etdim. Hər kəsin cəbhədən xəbərlər gözlədiyini bilirik. Dəqiq və dolğun cəbhə xəbərlərindən vaxtında xəbər tutmaq üçün Press Club TV-ni izləməyi və abunə olmağı unutmayın.